Tamam. Deməli, zamanında riyaziyyat qruplarının birində belə bir misal paylaşılmışdı və mən onda izahını yazmışdım. Həmin izahı indi istəyirəm YouTube kanalında da paylaşım. Deməli, bu limiti hesablamaqdan ötürü ilk öncə biz bu inteqrala baxaq. Bu verilmiş bu inteqralı biz hər hansı bir i1-ni ifadə edək, qeyd edək burada. Verilmiş inteqralımız hər hansı bir i1-ni ifadə edək. Həmin inteqralı da qeyd edək. N'den n plus 1'e kimi dx öz. Yani biz esas bu integralı hale gelmiş olsa limiti takmış olacak. Esas bunu hale gelmek. X minus n plus 1 minus x öz 1. Böyle bir integral veriyor. Demek ki biz fikir versek bu integrala, bu ikinci növ qeyri-məxsus integraldır. İkinci növ qeyri-məxsus integral nədir? Bu, ali riyaziyyat kursunda keçirilir və biz bilirik ki, hər hansı bir fx funksiyası AB yarım intervalında, AB yarım intervalında qeyri-məhduddur. Fərz edək ki, fx funksiyası AB yarım intervalında məhduddur. Və elə bir parça var ki, bu yarım intervalında AB minus epsilon parçası məsələn. Yarım intervalında elə bir nöqtə var ki, artıq bu fx funksiyası artıq məhduddur. Və onda B nöqtəsinə fx funksiyasının məxsusi nöqtəsi deyilir. Və limit epsilon sıfıra yaxınlaşdıqda integral A'dan B minus epsilon fx dx integral limiti varsa və bu limitə fx funksiyasının ikinci növ qeyri-məxsusu AB parçasında AB yarım intervalında daha doğrusu ikinci növ qeyri-məxsusu integrala deyilir ki bu da nəyə ifadə olunur? İnteqral A'dan B'ye kimi f(x) dx'a bərabərdir. Bunu da bir limitə keçərək bu şəkildə də yazmaq olar. Və yaxud da bu AB parçasında hər hansı bir C nöqtəsi ola bilər ki, burada yəni verilmiş f(x) funksiyamız qeyri-məhdud olsun. Onda onu mən iki parçaya ayıraram, hər hansı bir C nöqtəsi məsələn. Onda mən onu nə şəkildə yazaram? Verilmiş AB f(x) dx ikinci növ qeyri-məxsus integralımız nəyə bərabər olar? A'dan c minus epsilona kimi yenə qarşıda limit epsilona sıfıra yaxınlaşır. F(x) dx plus limit yenə epsilona sıfıra yaxınlaşır. C plus epsilon b kimi f(x) dx şəklində də yazmaq olar. Yəni bu ümumiləşmiş forma idi. İkinci növ qeyri-məxsus inteqral haqqında qısa bir məlumat verdim. İndi keçək bu inteqralımızı həll edək. Verilmiş inteqralı mən yenə də bu şəkildə qeyd edə bilərəm. İndi yaza bilərik ki, bu verilmiş qeyri-məxsus inteqralımız nəyə bərabərdir? Eyni zamanda qeyri-məxsus inteqralımız limit epsilon 1 sıfıra yaxınlaşdır. Epsilon 2-miz yenə sıfıra yaxınlaşsın. İnteqral n plus epsilon 1 yuxarı sərətdiniz nə olacaq? N plus 1 minus epsilon 2 şəklində qeyd edə bilərik və yazaq dx kökün altında x minus n burası n plus 1 n plus 1 minus x. Əlbəttə ki, biz bu inteqralı yəni qısa yoldan həll edə bilərik. Sadəcə uzun uzadı, yəni qanuni yoluna həll edilir, limitə keçərək həll edilmək lazımdır bu misalı. İndi biz baxaq bu qeyri-müəyyən inteqrala baxaq. Bu müəyyən inteqrala baxmırıq. Sadəcə inteqral dx İnteqral dx, bunu həll edilməkdən ötürü, kökün altında x minus n vurulsun
n plus 1 minus x qeyri müəyyən integralını həll edir. Bu qeyri müəyyən integralı həll eləməkdən ötürü verilmiş integral altı ifadəni mən eyni zamanda bu şəkildə də yaza bilərəm. Kökün altında n plus 1 minus x bölünsün x minus n plus kökün altında yenə x minus n bölünsün n plus 1 minus x dx şəklində yaza bilərəm. Həqiqətən də orta məxrəci getirsəm, orta məxrəc bu olar kökün altında. Sürətli olar n plus 1 minus x minus plus x minus n. X-lar gedər, n-lar gedər, qalar. Yəni, verilmiş integralatı ifadəni bu şəkildə də yazmaq olar. Bu şəkildə yazmağımızın məqsədi var. Yəni, burada sadələşdirmə aparmaq nisbətən asandır. Deməli, verilmiş integralatı ifadədə birinci cəmdə n plus 1 minus x plus x minus n-ə mən hər hansı bir t kvadratı əvəzləməsini apararam. Deyirəm. Deməli, n plus 1 minus x bölünsün x minus n-ə mən hər hansı bir t kvadratı əvəzləməsini apararam. Burada nədə x-i alaq. X-imiz nəyə bərabərdir? Vururam bunu x t-nin kvadratı minus t kvadratı n bərabərdir n plus 1 minus x. X-ları bir tərəfə keçirdərəm. Qalar nə? N plus 1 minus t kvadratı n bölünsün. Bir tərəfə keçirəndə 1 plus t kvadratı qalır. Bu şəkildə yazdım. Burada da plus var. Bunu biraz da nisbətən sadələşdirək. Yəni, bu tərəfə keçirəndə plus olur. Nisbətən sadələşdirək. N-i çıxardıram. Qalar n. 1 plus t-nin kvadratı. Plus 1 bölünsün 1 plus t'nin kvadratı. Bu da nəyə bərabərdir? 1 plus t kvadratlar gedər. Qalar n plus n plus 1 bölünsün 1 plus t'nin kvadratı. Şəkildə yaza bilərəm. Deməli, x-imiz nəymiş? N plus 1 bölünsün 1 plus t kvadratı əvəzləməsini apardım. İndi bəs dx-imiz nədir? Bunun hər tərəfdən diferensial olsa, dx-imiz onda nəyə bərabər olar? N-in törəməsi 0-dır, qalır 1 bölünsün 1 plus t kvadratının törəməsi. Bu da bizə məlum ki, nə deyir? Mənfi 2 t bölünsün 1 plus t-nin kvadratının kvadratı dt. Bu bizə məlumdur. İndi bu əvəzləməni indi gətirək integralımıza, qeyri-müəyyən integralımıza tətbiq edir. Bərabərdir. Verilmiş integral kökün altında birini n plus 1 minus x bölünsün x minus n-ə biz t kvadratı deymişik. Onda kökün altında t-nin kvadratından nə çıxar? T çıxar. Plus. Burada isə tərsi nədir? Tərsi olduğuna görə 1 bölü t çıxaca vurulsun. Dx-iniz əvvəlsində də getirib yazıram nəyi? Mənfi 2 t. Mənfi 2 sabitdir. Qarşıya çıxartdım. Qaldı t dt bölünsün 1 plus t-nin kvadratının kvadratı qaldı. Bu integralımız nəyə bərabərdir? Mənfi 2 olduğu üçün qalır. Buradan nə alınır? T kvadratı plus 1 bölünsün t. T-lər gedər. T kvadratı plus 1-lə 11 gedər. Qalar integral dt bölünsün 1 plus t-nin kvadratı qalar. Bu da nəyə bərabərdir? Mənfi 2 arktan gens. Bizə məlumdur ki, t-ni verir. Bəs t-ni nə ilə əvəz eləmişdik? Bu ifadə ilə əvəz eləmişdik. İndi buradan t kvadratı olduğuna görə bu t-ni tapmış olsa bu kök altına alarıq. Onda verilmiş qeyri-müəyyən integralımızın cavabı nədir? Mənfi 2 arktan gens kökün altında n plus 1 minus x bölünsün x minus n olar. Bu şəkildə. Götürək indi qeyri-müəyyən integralımızın cavabını buraya yazaq və sərhədləri yerinə qoyaq. Burada indi bu hissəni pozaq. Nə aldı? Deməli, İ1-imizin cavabını aldıq. Deməli, limit. Yenə epsilon 1 yaxınlaşır 0-a. Epsilon 2 də eyni zamanda 0-a yaxınlaşır. Qeyri-müəyyən integralımızın cavabını aldıq. Mənfi 2. Mənfi 2-imiz sabit olduğuna görə onu mən qarşıya yaza bilərəm. Mənfi 2 yazdım. Qaldı nə? Arktan gez. Kökün altında. N plus 1 minus x bölünsün. X minus n qaldı. Və sərhədlərimiz nə verir? N plus 1, n plus epsilon 1, n plus 1 minus epsilon 2.
İndi x'in yerine getirir bu limiti hesablamadan sonra əvvəlcə x'in yerine getirir bu ifadeleri yerine yazar. İlk önce yuxarı sərhəti yazır, çıxırır aşağı sərhəti. Bu hissələri pozor. Mənfi 2'miz olduğu kimi qalsın limit, yəni epsilon 1 0, epsilon 2 0'a yaxınlaşır. Arktan geniz, mənfi. Deməli, x'in yerine bir dəfə yuxarı sərhədi yazıram. Yuxarı sərhədimizi yazsam, n plus 1 minus epsilon 2 yazıram yerine. N plus 1'lər gedər, yerdə qalar nə? Epsilon 2 bölünsün. Burada da yenə yazıram. X'in yerine bunu yazıram, 0'am yeni. Qalır 1 minus epsilon 2 kökün altında. 0'sın, indi aşağı sərhədimizi yazıram. Yenə arktan geniz. Aşağı sərhədimizi yazsam, n plus 1 minus n minus epsilon 1 yazıram. N'lər getdi, qalar 1 minus epsilon 1 bölünsün. N plus epsilon 1 getirdim, yine burada x'in yerine yazıram. N'lər gedir, qalar epsilon 1. Bu da kökün altında. Böyük mötərizə daxilində yaz. Bu da nəyə bərabər? Artıq ölçü həll olundu. İndi baxaq, epsilon 2 sıfıra yaxınlaşır. Sıfıra yaxınlaşdığında mənfi 2 olduğu kimi qalsın. Deməli, epsilon 2 sıfıra yaxınlaşır. Bu sürət elədi 0, məxrəc elədi 1 minus 0 elədi 1. 0 bölünsün 1, bizə verir arxdan gəlir. Arxdan gəlir 0. 0-sın. Epsilon 1-miz sıfıra yaxınlaşır. Burada da 1 minus 0 bölünsün 0. Edir 1 bölünsün 0. Bu da nəyə yaxınlaşır? Sonsuzluğa yaxınlaşır bizə məlumdur. Bunun da cavabı nəyə verir? Bizə sonsuzluq bərabər. Bu nədir? Bu nədir? Mənfi 2. Artdan gəlsin, artdan gəlsin 0 bizə məlumdur ki 0-dır. Sıxılsın. Artdan gəlsin sonsuzluğa vaxt alır. Pi bölü 2-də alır. Verilmiş parçada. Pi bölü 2-də alır. Və nə almış oldu? Mənfi 2, burası mənfi pi bölü 2 elədi, müsbət 1. Deməli, verilmiş i1 inteqralımızın cavabı, i1 inteqralımızın cavabı, qeyri-məxsus, ikinci növ qeyri-məxsus inteqralımızın cavabı pi. Gətirib indi burada yerinə yazsam, verilmiş limitimiz nəyə bərabər olar? Buradan yazmaya, aşağıdan yazar artıq. I. Limit bizə verir. N sonsuzluğa yaxınlaşanda sinus 1 bölünsün N vurulsun i1. i1 demişdik de bu integrala. Bu da bərabərdir. Yenə limit N yaxınlaşır sonsuzluğa sinus 1 bölünsün N. i1-imizin cavabını almışıq pi. Onu getirək yazaq bura. Bu nəyə bərabər olacaq? N sonsuzluğa yaxınlaşdıqda pi bölü n qiymətini 0-a yaxınlaşır. Sinus 0-da da 0 olduğuna görə bu verilmiş i-ni 0-a bərabərdir. Və sualımızın şərti nədən ibarət idi? Onu qeyd edə mümkün. Deyir ki, ispat edin ki, i-miz mənfi 1-1 aralığındadır. Mənfi 1-1 aralığında düşürmü, yoxsa düşmürmü? Və i-mizin cavabını biz tapdıq. Nə tapdıq? 0 olduğuna görə verilmiş ifadəmiz, yəni doğrudur. Yəni bu qədər. İspat olunur.